Şirin söhbətin səyyar kameraları Rusiyanın paytaxtı Moskva şəhərindədir. Baxsanız, Moskvanın birinci kanalı. Burada isə Astankina teleqüldəsidir. Burada bir Azərbaycanlı gənc yeni yetimə var. Orada Pravoslav kilsəsidir. Adın nədir mənim? Aha. Yusal, bu nədir? Hansı göldür? Adı bilmirsən. Sən bilirsən biz Azərbaycanda Azərbaycanın Şirin Söhbət verilişindən gəlmişik. Sən bizim Şirin Söhbət verilişinə baxmısan mı? Xoşuma gəlir mi? Neçə yaşın var Vüsal? 13. Sən sevirsən mi bu kanal daha Şirin Söhbətdən daha da gözəl verilişlər olsun? Çox sağ ol. Bu Azərbaycan dilində biraz dil imkanları məhduddur, rus dillidir. Rusça oxuyursan, neçənci sinifdə oxuyursan? 7-ci sinifdə oxuyursan. Ən çox sevdiyin iş nədir? İdmanı sevirsən, hansı növ ilə məşğulsan? Futbol. Futbolda hansı nailiyyətlər əldə eləmişsən? Pozisiya. Olar ki, sizə gedim o aldığın o şeylərə baxılmayın. Medallardır, ya nələrdir. Biz bundan sonra gedəcəyik Vüsalgilin evlərinə. Vüsalla daha yaxından və onun ailəsi ilə daha yaxından tanış olacaq. Bir dənə Şirin Söhbətə denən Şirin Söhbət salam. Salam, bebəkdəndir. Denən Şirin Söhbət salam. Şirin Söhbət salam. Salam, salam. İndi səfər sən gəl.